sentyabrın 1-nə təyin edilmiş Milli Məclisin növbədən kənar seçkilərlə əlaqədar 6 milyon yarımdan çox seçki bülteninin çapına start verilib. Bültenlərin qanunvericilikdə nəzərdə tutulan müddətdə və qaydada çap edilməsi, o cümlədən seçki məcəlləsinin müvafiq müddəalarına əməl olunması üçün zəruri tədbirlər görülür. Mətbəənin imkanları genişdir və səliqə ilə görürsünüz ki, kağız məmulatlar hamısı hazır vəziyyətə gətirilibdir və qısa müddətdə bunlar vurulacaqdır. O qrafik üzrə də biz onları demək dairələrə paylayacağıq. 5 gün qalmışa qədər biz dairələrə bülletenləri çatdırmalıyıq. 3 gün qalmışa qədər də dairələrdən dairə seçki komissiyaları məntəqələrə çatdırmalıdır bülletenləri. Bülletenlərin təhlükəsiz şəkildə bizdən dairələrə çatdırılması bilirsiniz ki, müşahiyyət altında gedir və onu biz həmişə çox təhlükəsiz şəkildə çatdıra bilirik. Dairələrdən də məntəqələrə çatdırılmalıdır. Həm dairələrdə, həm məntəqələrdə bülletenlərin saxlanması üçün də ciddi imkan yaranılıbdır. Onlara seyflər verilib və bütün o qorunma baxımından da, təhlükəsizlik baxımından da aidiyyatı devlət orqanları öz vəzifələrini orada yerinə yetirəcəklər. İki həftə sonra keçiriləcək parlament seçkilərinə 125 seçki dairəsi üzrə mindən çox nəfərin namizədliyi qeyd alınıb. Avqustun 9-da start verilən təşviqat kampaniyasına isə səs vermə prosesinə 24 saat qalmış son qoyulacaq. Seçkilərə hazırlıq işləri isə artıq son mərhələdədir. Hazırda 125 seçki dairəsi, yəni söhbət Azərbaycan Respublikasında olan 125 seçki dairəsindən gedib, 1052 nəfər namizəd qeydiyyatə alınıb. Bu namizədlərin sayının artmaq ehtimalı yoxdur, çünki bilirsiniz ki, namizədlərin qeydiyyatı prosesi artıb, başa çatıb, amma azalmaq ehtimalı var. Yəni, bir mənalı demək olmaz ki, bu azalacaq. Azalmaq ehtimalı var. Yəni, bu da məsələn, namizəd öz namizədliyini geri götürən halda, təbii ki, bu rəqəmlər aşağı düşəcək. Və bu halda, əgər namizəd namizədliyini geri götürürsə, məntəqə seçki komissiyaları lövbəcikdə asılmış bu namizədlərin sırasına həmin şəxsin adının içindən təşəkkür və gələn seçici artıq bilir ki, hansısa namizəd adı siyahında yoxdur. Bir daha xatırladaq ki, ilk dəfə olaraq parlament seçkiləri Azərbaycan suverenliyini bərpa etdikdən sonra ölkəmizin hər yerində keçiriləcək. İşğaldan azad edilmiş ərazilərdə vətəndaşlarımızın rahat şəkildə səs verməsi üçün 54 seçki məntəqəsi fəaliyyət göstərəcək ki, bunlardan 34-ü daimi seçki məntəqəsidir. Əfsuslar olsun ki, yenə də 400 minə yaxın seçicimiz, bizim müvəqqəti köçkün seçicilərimiz öz ərazilərində səs verməyəcəklər, ölkənin müxtəlif bölgələrində səs verəcəklər. Amma hesab edirəm ki, bunların sayı siz özünüzdə görürsünüz ki, gündən günə azalır. Çünki vətəndaşlarımız öz bölgələrinə qayıdırlar. Ondan da biz istifadə edərək orada məntəqələr yaradırıq. Əgər bizim ötən seçkidə 26 məntəqə idi, demək daimi əsaslarla fəaliyyət göstərən, indi 34 olubdur, 8-ni artırmışıq. Seçkilərlə əlaqədar 80 minə yaxın yerli, 300 beynəlxalq müşahidəçi qeydə alınıb. Ümumilikdə isə rəqəmin 100 mini keçəcəyi gözlənilir. Seçkilərdə aşkarlığı təmin edən institutlardan biri də müşahidəçilər institutudur. Və Azərbaycan Respublikası Seçki Məcəlləsi müşahidəçilərin müxtəlif müşahidəçilik institutları nəzərdə tutur. O cümlədən də yerli müşahidəçilər, xarici müşahidəçilər. 80 mindən çox artıq qeydiyyatda keçən müşahidəçi var. 300-dən çox xarici müşahidəçi artıq Azərbaycanda seçkilərdə iştirak etmək arzusunu bildirib. Bu rəqəmlər prinsip etibarilə səs verməyə 10 gün qalmışa dək dəyişə bilər, yəni arta bilər. Çünki qanun müəyyən edir ki, müşahidəçilərin qeydiyyatı səs verməyə 10 gün qalmışa dək həyata keçirir və yəni bu müddətdə bu rəqəm dəyişə bilər. Növbədən kənar parlament seçkilərinə beynəlxalq marağın yüksək səviyyədə olması isə Azərbaycanın özünü həm regional, həm də qlobal müstəvidə nüfuzlu dövlət kimi tanıda bildiyindən xəbər verir. Çinarə Qambayeva, Fəzail Kəmalov, Emin Tağızadə, Həftə.